Salam olsun izleyen herkese. Gəlin sırada qalan növbət tapşırığımıza baxaq. A, arada bir işarə B bərabərdir. 2A plus 3B olarsa, 2, arada həmin işarə 3 nəyə bərabərdir? Birinci vuruq A-dır, A-nın 2 mislini götürür. İkinci vuruq B-dir, B-nin 2 mislini götürür. 3 mislini götürür və bunları toplayır. Deməli, 2 arada həmin işarə 3 bərabərdir. Yəni, işarə bu şəkildə idi. 2 vurulsun 2, birincinin 2 misli. Üstə gələ, ikincinin 3-ün 3 misli. Bu da eləyir 4, o da 9, 10, 3. Cavabımız olur 1. Burada deyir, sutkanın ikinci yarısı birinci yarısından neçə dəfə çoxdur? Sutkanın birinci yarısı 12 saatdır. İkinci yarısı da 12 saatdır. Neçə dəfə çoxdur, neçə dəfə azdır deyəndə bölmə əməlindən istifadə edirik. 12 bölək 12 bərabərdir 1. Deməli, cavabımız olur A. Bu tapşırıqda təkliflərdir. Deyir ki, aşağıdakı təkliflərdən neçəsi doğrudur? Birinci təklif A təklifidir. Deyir, tək ədədlər 3-ə bölünür. Xeyr, tək ədədlər 3-ə bölünmür. Misal üçün götürək 11-i, 13-ü. Deməli, bu təklif səhvdir. B variantına baxırıq. Həm 2-yə, həm də 3-ə bölünən ədədlər 6-ya bölünür. Bəli, eyni zamanda 2-yə və 3-ə bölünəndə onun tərkibində 2 vur 3 hasilə, yəni 6 olur və bu ədədlər də 6-ya bölünür. Bu doğrudur. C variantına baxaq. Rəqəmlərinin cəmi 3-ə bölünən ədədlər özləri də 3-ə bölünür. Bəli, bu doğrudur. Elə 3-ə bölünmə əlamətidir. D variantına baxırıq. Axırıncı 2 rəqəmi 0 yaxud axırıncı 2 rəqəmi 4-ə bölünən ədədlər özləri də 4-ə bölünür. Elə bu da 4-ə bölünmə əlamətidir. Deməli, 3 dənə təklif doğrudur. Cavabımız olur C. Burada deyir, sizə verilən 4 sözdən 3-ü arasında məntiqi əlaqə var. Bu məntiqi əlaqəyə uyğun olmayan sözü tapın. Kvadrat, kub, düzbucaqlı, üçbucaq. Deməli, bunlar hamısı həndəsi fiqurlardır. Amma kvadrat, düzbucaqlı, üçbucaq müstəvi fiqurlardır. 2 ölçülüdür, kub isə fəza fiqurudur, 3 ölçülüdür. Cavabımız olur B. Növbəti tapşırığımız bu şəkildədir. A, 7, B. Üstə gələk. C, C, B. Nəticədə alınıbdır. 6, 0, C. Və bizdən A, B, C-nin cəmini tapmağı tələb eləyir. Baxırıq ki, B eyni ədəddir və onu toplayanda C alınıbdır. Deməli, 2 eyni ədədin cəmi həmişə cüt ədəd olur. Deməli, bu cüt ədəddir. Tək ədəd ola bilməz. Üstəlik də görürük ki, bu 2 rəqəminə də dalınacaq B ilə B-ni toplayanda. 0 yazaq bir yadda onluq yaranacaqdır. Çünki burada 7-nin üstə neçə gəlməliyik? Bu cüt ədəd olduğuna görə 7 ilə toplayanda burada tək ədəd yaranmalıdır. Amma bir yada gedəndə artıq 0 yarana biləcəkdir. Bir sözlə, onda C neçə ola bilər? C bərabər 2 ola bilər. Haradan düşündük? Çünki bu 2 olmalıdır ki, bir yada üstə gəlsin, burada 0 alınsın. Deməli, B bərabər 6-dır. Və bu zaman C bərabər 2 olur. C-nin yerinə 2 yazdıq. 0 bir yada 10 oldu. 0 bir yada 7. Bu 2-dir. Bu 6-dan 2 çıxdıq 4. Deməli, A-da neçə qalır? 3 olur. A-da bərabər olur 3-ə. Və bunların cəmi eləyir 811. Cavabımız olur C.